Hörmətli məzunlar, sizi ABŞ təhsili Azərbaycanlı məzunlar İctimai Birliyi adından bizim fəaliyyətdə fəal olmağa çağırırıq. Bu ictimai fəaliyyət artıq 10 ildir ki, davam edir və görülən işlər, əldə olan nailiyyət, keçirilən problemlər təşkilatı daha da möhkəmləndirir. Bu, çox gözəl bir platformadır ki, biz bu platformanın üzərindən çıxış edib daha üstün dəyərlərə, daha üstün keyfiyyətlərə sahib çıxaraq gələcəkdə Azərbaycanın inkişafı və cəmiyyətdə məzunların töhfəsini artıran layihələrlə çıxış edək. Mən hər bir məzunu öz seçdiyi proqram üzrə idarə heyətinin üzvünü hesabat verici saxlamağa çağırıram. Bununla da bizim qurumda olan idarə etmə yalnız şəxsi fikirləri ifadə etməyəcək, həmçinin məzunların ehtiyac və istəyini əks etdirəcək. Bu idarə etmə üsulu bir qüvvə hesab etmək olar və bu qüvvədən istifadə edərək gözlədiyiniz dəyişikliyi eləyə bilərsiniz. Buna mən əminəm və sizin məzun olaraq töhfənizə hər zaman güvənirəm. Mənim üçün ABŞ Dövlət Departamentinin bugünə qədər dəstəklədiyi bütün proqramların məzunlarının toplaşdığı bir məkandır. Ona görə xüsusi bir yerdir ki, orada eyni ildə, eyni proqramda oxumasan belə, bütün məzunlar bir-biri ilə proqramından və oxuduğu ildən, oxuduğu sahədən fərqli olmayaraq bir yerdə yığışır, toplaşır, bir növ tanış olurlar və biz ingiliscə buna networking deyirik, amma hamı burada ünsiyyət qurur və hər hansı bir layihə ideyaları ortalığa çıxır. Mənim üçün yaxın bir, özümü yaxın hiss etdiyim bir yəni yerdir. Yəni bura gələndə mən özümü hansı bir quruma gəlmiş kimi hiss etmirəm, hansı bir yəni ikinci bir ev kimidir mənim üçün EYİL. EYİL özümü təkmilləşdirməkdə və digər təşkilatla əlaqələri genişləndirməkdə, ideyaları paylaşmaqda mənə kömək edən geniş bir nüfusa malik olan bir təşkilatdır. ABŞ təhsilli məzunlar bildiyim mənim üçün biliyin, savadın, təcrübənin, dünya görüşün yüksək tərbiyə və mədəniyyətə məxsus olan Azərbaycan gəncliyinin təhsil və elm ocağıdır. Buna görə orada toplanan gənclər ABŞ təhsilli məzunlar bildiyi Azərbaycanda ilk yaranan təhsil ocağıdır ki, və yaranan müddətdən Azərbaycan gəncliyinin gələcək inkişafında təhsil edin, təcrübə, bilik və savadların düzgün istiqamətdə artırılması üçün bir gücə malik olan təşkilatdır. Mənim üçün EYİL böyük bir layihədir və bu layihədə hər bir məzunun funksiyalarını özlərinə məxsus olan qaydada görürəm. Mən EYİL təşkilatına çox böyük hörmət bəsləyirəm və mən çox şadam ki, bu təşkilatda işləyirəm. EYİL bizi birləşdirən bir məsuliyyətdir. Bu məsuliyyətdən yaranan şəbəkə hər kəsin fərqli inkişafına kömək edir. ABŞ təhsili Azərbaycan məzunlar birliyi mənim üçün bir məktəbdir. Azərbaycan gəncliyi üçün düzgün təhsil istiqamətini verən aparıcı təşkilatdır. Müstəqil Azərbaycan Respublikasının dünya səviyyəsində tanınmasında və inkişafında böyük rol oynayan savadlı gənclər ocağıdır. ABŞ təhsili Azərbaycan məzunları İctimai Birliyi mənə doğma olduğu kimi bilirəm ki, sizə də doğmadır və bizi birləşdirən bir şəbəkədir, bizi birləşdirən bir evdir, ailədir və biz bu ailəmizə sahib çıxmalıyıq və biz bu ailəmizdə həm özümüzü, həm özümüz kimilərini inkişaf elətdirməliyik. Müraciət edirəm sizə kontekst jurnalı
hal-hazırda buradadır və hər kəs bu jurnalı əldə edə bilər.